Kənd Təsərrüfat Naziri İnam Kərimov daha 2 dövlət Aqrar İnkişaf Mərkəzinin direktorunu vəzifəsindən azad edib. O, xazı məlumatına görə, nazirin imzaladığı əmrə əsasən Şəmkir və Tovuz dövlət Aqrar İnkişaf Mərkəzlərinin direktorları vəzifələrindən azad olunublar. Şəmkir dövlət Aqrar İnkişaf Mərkəzinin direktoru Kamil Yusubov və Tovuz dövlət Aqrar İnkişaf Mərkəzinin direktoru Rəhman Qasımov nazirliyin fəaliyyət prinsiplərini kobudcasına pozduqlarına, fermerlərə yaxınlıq, şəffaf və səmərəli idarə etmə prinsiplərinə əməl etmədiklərinə görə tutduqları vəzifədən uzaqlaşdırılıblar. Onların yerinə təyinat yoxdur. Kənd Təsərrüfat Nazirliyindən OXAZ-a faktı təsdiqləyiblər. Qeyd edək ki, bundan əvvəl Kürdəmir və İsmayılı Dövlət Aqrar İnkişaf Mərkəzlərinin direktorları da işdən azad ediliblər. Ötən ay Elşan Cabrayılov Kürdəmir Dövlət Aqrar İnkişaf Mərkəzinin, Rövşən Yahyayev isə İsmayılı Dövlət Aqrar İnkişaf Mərkəzinin direktoru vəzifələrinə təyinat alıb.